Hörmətli media təmsilçiləri, hər birinizi Respublikaçı platforma adından salamlayıram və 3-cü Respublika platformasının qurucu heyəti olaraq sizin qarşınızdayıq. Bu çətin gündə, xüsusən azad medianın baskılara uğradığı bir gündə fəaliyyətinizi davam etdirdiyinizə görə sizə təşəkkürünü bildirmək istəyirəm platforma adına və vaxt edib burada iştirak etdiyinizə görə də bizim fikirlərin cəmiyyətə çatdırılması baxımından aldığınız rola görə də təşəkkürümü çatdırmaq istəyirəm. Üçüncü Respublika platforması məhz Azərbaycanda Post-Qarabağ gündəliyi ilə siyasi meydana gəlir. Post-Qarabağ gündəliyi deyərkən faktik olaraq Azərbaycan ərazi bütövlüyü tamamlanıb və Qarabağ problemi həll olunub nəticəsi ortalıqdadır və bu nöqtəyə nəzərdən də məhz Post-Qarabağ dövrü yeni siyasi qüvvənin yeni siyasi kimliklə meydana çıxması zərurətini formalaşdırır. Bizim əsas siyasi hədəfimiz mövcud iqtidardır. Biz heç bir halda müxalifəti, gerçək müxalifəti təftiş etmək niyyətində deyilik. Və bu fəaliyyətimizdə də əsas dəyişiklik gətirmək istədiyimiz məhz mövcud iqtidarın yaratdığı şərtlər və bu şərtlər fonunda da bizim dəyişmək istədiyimiz problemlərin gerçəkliklərini sizlərin diqqətinə çatdırmaq istərdik. Bugünkü mətbuat konfransının əsas məqsədi bizim fəaliyyətin konseptləri nədən ibarətdir, biz niyə meydana gəlmişik və nə istəyirik, nəyi təklif edirik. Bunun konseptual çərçivələrini sizlərin diqqətinə çatdıracaq. Qısa şəkildə ictimaiyyətə öz kimliyimizlə bağlı fikirləri ifadə etmişik. Eyni zamanda onun fərqindəyik ki, bu fikirlər ətrafında müəyyən suallar mövcuddur, müəyyən qeydlər mövcuddur. Hətta biz səmimi tənqidləri də diqqətlə izləmişik və sizlərin sayəsində həm fikirlərimizi daha geniş şəkildə çatdırmaq istərdik, həm də düşünürük ki, medianın da müxtəlif istiqamətlərdə bizlərə yəqin ki, sualları var. O suallara bu mətbuat konfransında aydınlıq gətirəcək. İlk növbədə istərdim, ondan başlayaq. Qısa təqdimat edim icazənizlə. Sonra isə qarşılıqlı olaraq suallar ətrafında müzakirələrimizi davam etdirəcək. Eyni zamanda qurucu heyətin üzvləri, həmkarlarım da tamamlanmalı ehtiyac duyduğu hissələrlə bağlı da öz fikirlərini sizlərin diqqətinə çatdıracaq. İlk öncə, niyə 3-cü Respublika? Hər halda biz bu fikri təqdim edərkən, bu adı seçərkən də həm suallar oldu, həm deyək ki, müəyyən mənada tənqidlər yönəlik fikirlər də oldu. Buna dair öz fikirlərimizi çatdırmaq istərdik ki, niyə 3-cü Respublika? Bu 3-cü Respublika ideyası sadəcə olaraq ad deyil. Bu həm də idealdan doğan bir mahiyyət daşıyır. Və 3-cü Respublika adının həm də sadəcə ad olmaması, həm də məhz hekayə mesaj ifadə etməsinin əsası durur. Və ona görə də biz 3-cü Respublikanı seçirik. Və bizim əsas idealımız ondan ibarətdir ki, dövlət quruluşunun Respublika forması məhz bizim düşüncəmizə görə, bizim izlənimizə görə ictimai konsensus var. Yəni, dövlət quruluşunun Respublika formasında cəmiyyətdə İctimai konsensus var və biz də bu konsensusdan irəli gələrək, bu ictimai zərurətdən irəli gələrək məhz həm də respublikaçılıq prinsipinin bu cəmiyyətin ehtiyacları doğrultusunda daha da cəlb edici olacağını düşünərək həm də bu mövzuda diqqətimizi daha çox fokuslamışıq. Azərbaycanda respublikaçı iddiaya, ümumiyyətlə, respublikaçılıq deyək ki, prinsipinin oturuşmasına tarixi olaraq iki dəfə cəhd olmuşdur. Bu cəhdlər tarixdən bilindiyi kimi 18-ci ildə başlansa da, Azərbaycan müstəqil yəldə etsə də və Azərbaycan Respublikaçılığının əsas prinsipi olan parlamentar Respublika quruluşuna nail olsa da, amma bunun müddəti təəssüflər olsun ki, 2 il çəkmişdir və Sovet işğalı ilə başa çatmışdır. Sonra isə 88-ci ildə başlayan xalq hərəkatı dövrü ilə respublikaçılıq idealı həmçinin də müstəqillik idealı ilə paralel şəkildə irəliləmişdir.
Nəticə itibarilə 91-ci ildə biz müstəqil respublika olmaq imkanına sahib olmuşuq və Azərbaycan 91-ci ildə öz müstəqillik aktını qəbul edərək öz müstəqilliyini bəyan etmişdir. Eyni zamanda müstəqillik aktında həm də 18-20-ci illərdə mövcud olmuş Azərbaycan Xalq Cümhuriyyətinin varisliyinə iddia edərək ona o irsə söykənərək bu müstəqilliyi elan etmişdir. Amma bununla yanı sıra həmçinin də respublikaçılıq prinsiplərinin formalaşdırılması üçün müxtəlif addımlar atılmışdır. Təəssüflər olsun ki, 93-cü ildə hakimiyyətin Heydər Əliyev, yəni AXCP müsavat hakimiyyətinin Heydər Əliyev hakimiyyəti ilə əvəz olunması ilə və sonda 1995-ci ildə Heydər Əliyev hakimiyyətinin konsolidə olunması, yəni onun ətrafında konsolidə olması və güclənməsi ilə və 1995-ci il konstitusiyasının qəbulu ilə respublikaçılıq idealının inkişaf etdirilməsi imkanlarına ciddi zərbə vurulmuşdur. Və ondan sonraki dönəmlərdə Azərbaycanda 3 dəfə konstitusiya dəyişiklikləri baş vermişdir və hər 3 dəyişiklikdə də məhz respublikaçılıq prinsiplərinə ciddi şəkildə zərbə vuran və bu idealı faktik olaraq heç bir halda işlək olmayan bir məcraya çıxartmışdır. Nəticə itibarilə respublika prinsiplərindən heç bir əsər əlamət qalmamışdır. Və ən son 2016-cı ildə bu referendumdakı dəyişikliklərlə məhz tək adam sistemi, tək adam rejimi formalaşdırılmışdır və bütün hakimiyyət, bütün imkanlar məhz bir əldə cəmləşdirilmişdir. Bu nöqtəyi nəzərdən biz hesab edirik ki, yəni bugünə qədər əsas milli problemlər hesab edilən və Azərbaycan cəmiyyətinin gündəmində bir nömrəli problem kimi diskursa çevrilən Qarabağ problemi fonunda, yəni Qarabağ probleminin həlli nəticə itibarilə post-Qarabağ diskursunda bizi respublikaçı ideal ətrafında, respublika prinsiplərinin dəyərlərinin oturuşması ətrafında yeni bir yola çıxmağa, deyək ki, çağırış etmişdir. Nəticə itibarilə hesab edirik ki, belə bir dönəmdə yeni respublika idealı ilə yeni bir siyasi qrupun meydana çıxmasına ehtiyac yaranır. O nöqtəyə nəzərdən də biz bu reallıqda 3-cü respublika platformasının yaranmasını irəli sürmüşük. Burada çox vacib bir məqam öz əksini tapıb ki, biz respublikaçılıq deyərkən önəmli olan nədir? Yəni, sual oluna bilər ki, Azərbaycan respublikadır, Azərbaycan respublikası var, Azərbaycanın konstitusiyasında da xalqın səs verməsi ilə, xalqın iradəsi ilə formalaşan hakimiyyət əsasında Azərbaycanda respublika deyək ki, forması var. Yəni, bu formal çərçivə cəmiyyətdə belə bir reallığı əslində manipulyasiya etməyə, mövcud sistemin bu reallığı deyək ki, cəmiyyətə müxtəlif formada düşüncə deyək ki, fikir kirliliyini yaradaraq öz rejimini qorunması üçün, öz sisteminin güclənməsi üçün istifadə etməyə davam edir. Belə bir formulada biz respublika olaraq əsas 3 məsələni altını çizmək istəyirik. Birinci məsələ ondan ibarətdir ki, azad və ədalətli, yəni demokratik seçkilər əsasında formalaşan seçkili mərkəzi hökumət nəzərdə tutulur, respublikaçılıq prinsipi əsasında. İkincisi, ana vacib xüsusiyyət, desentralizasiya prinsipi əsasında yerli özünü idarə və güc tarazlığı. Respublika prinsipi o zaman oturuşur ki, orada güc tarazlığı formalaşır. Yəni, hakimiyyətlərin səlahiyyət bölgüsünün tarazlığı yaranır. İstər icraedici hakimiyyət, istər qanunverici hakimiyyət, istər məhkəmə hakimiyyət. Eyni zamanda mərkəzlə regionlar arasında güc balansı yaranır. Yəni, Azərbaycan sadəcə olaraq mərkəzdən, Bakı, onun paytaxtı olan Bakıdan ibarət olmalı deyil. Və məsələ təkcə ondan ibarət deyil ki, biz, deyək ki, rayonlara mövcud İktidarın təqdim etdiyi kimi regionların sosial-iqtisadi inkişafı adıyla çoxsaylı dövlət büdcəsindən istifadə olunan
yəni investisiya xərcləri adı ilə təqdim olunan yollarla regionların inkişafını deyək ki, gücləndirmək mümkün deyil. Çünki real səlahiyyətə ehtiyac var. Real insanların istər kənddə, istər rayon mərkəzində, istər şəhərdə, istərsə də paytaxtda, istərsə də iri şəhərlərdə hər bir vətəndaşın öz hökumətini istər mərkəzi hökumət olsun, istərsə də yerli hökumət olsun. Seçmək hüququ olmalıdır və məhz o vətəndaşın iradəsi əsasında bu formalaşdırılmalıdır. Növbəti başlığımızdan ibarətdir ki, biz kimik? Bizim təməl prinsipimiz insan layiqətidir. Biz hesab edirik ki, heç bir halda dövlət marağı insan layiqətindən üstün ola bilməz. Yəni, heç bir halda Azərbaycan vətəndaşının insan layiqəti heç bir halda dövlət marağı adı ilə hər hansı bir formada müdaxiləyə məruz qalına bilməz, alçaldıla bilməz, aşağılana bilməz və s. Bizim əsas ideal prinsiplərimizdən və daha doğrusu ideoloji olaraq qırmızı xətlərimiz ondan ibarətdir ki, biz bütün hallarda totalitarizmin hər formasını, teokratizmi, agresiv millətçiliyi, ifrat etatizmi və ariseçiliyə səbəb olan hər cür ideoloji baxışları biz rədd edirik. Və heç bir halda biz İstər dövlət marağı adı ilə, istər milli maraq adı ilə hər hansı bir qrupun, hər hansı bir insanın ayrı seçkilə məruz qalmasını qəti şəkildə qəbul edir. Qurucu heyətimizi sizə təqdim etmək istərdim. Qurucu heyət olaraq başda mən qurucu heyətin üzvüyəm, o cümlədən də platformanın qurucu heyət üzvləri tərəfindən bir il müddətinə seçilən spikeriyəm və spiker olaraq qurucu heyətin, ümumiyyətlə platformanın fəaliyyətinin əlaqələndirilməsi və qurucu heyətin verdiyi qərarların icrasını təşkillə məsul vəzifə daşıyır. Növbəti qurucu heyətimizin üzvü Araz Əliyevdir. Araz Əliyev qurucu heyət üzvü olaraq platformanın İstər daxildə, istərsə də ictimai fəaliyyətdə marifləndirmə funksiyalarının təşkili ilə məsul olacaq. Üçüncü şəxsimiz Elvan Fəttah, o da qurucu heyətin üzvü olaraq platformanın institusional inkişafı sahəsinə məsuldur. Növbəti Səməd Rəhimli, Səməd Rəhimli qurucu heyət üzvü olaraq hüquq və insan haqları məsələləri ilə məşğul olacaq. Yəni, qurucu heyətin istər hüquqi məsələləri olsun, cəmiyyətdə, ölkədə istərsə də insan haqları məsələləri olsun, qurucu heyət adına Səməd bəy məsul. Növbəti qurucu heyət üzvü Ruslan İzzətlidir. Ruslan İzzətli platformanın ictimai əlaqələrinə, informasiyalarının yayımına, cəmiyyətdə baş verən hadisələrin öyrənilməsinə və bunun üzərindən deyək ki, cəmiyyətlə platformanın əlaqələrinin qurulmasının məsul şəxsidir. Növbəti qurucu heyət üzvümüz Rövşən Ağayevdir. Rövşən bəy platformanın analitik məsələləri ilə məşğul olacaq. Yəni, platforma adına bütün analitik hansı mövzular var, istər müxtəlif konsepsiya sənədlərinin hazırlanması, istərsə də ölkədə baş verən hadisələr kontekstində, platformanın mövqeyinin müəyyənləşməsində məsul şəxs kimi rol alacaq və növbəti qurucu heyətin üzvü Yadigar Sadıqlıdır. Yadigar bəy də platformanın əsas tədqiqat məsələlərinə məsul olan şəxs olacaq. Bizim vizyonumuz və missiyamız nədir? Vizyon olaraq biz hesab edirik ki, insan layiqətinin üstün tutduğu cəmiyyət qurmaq iddiasında və hər birimiz məhz insan layiqətinin, bizim qeyd etdiyimiz kimi, ali dəyər hesab etdiyimiz insan layiqətinin üstün tutulduğu bir cəmiyyətdə yaşamalıdır. Missiyamız isə idarə olunan cəmiyyətdən, özünü idarə edən cəmiyyətə keçməliyik. Yəni, bizim toplumumuzu
kimsə, hər hansı bir şəxs və ya hər hansı bir qrup idarə etməməlidir. Bizim toplumumuz özü, özünü idarə etmə qüdrətinə sahib olmalıdır. Bu potensialı var. Yetər ki, bu potensialı səfərbər edərək onu reallaşdırmaq imkanını ortaya qoya bilək. Bizim təməl dəyərlərimiz nədir? Bizim təməl dəyərlərimiz 3 prinsip özündə daşıyır. Respublikaçılıq, sekulyarlıq, desentralizasiya. Yəni, qısa olaraq RSD. Respublikaçılıq mərkəzi hökumətin azad və ədalətli seçkilər nəticəsində xalqdan etimad alması, qanunverici, icra edici və məhkəmə hakimiyyətlərinin səlahiyyətləri arasında güc tarazlığı. Sekulyarlıq nədir? Siyasi qərar qəbul etmə və idarə etmə mənbəyinin dini ehkamlara deyil, yalnız və yalnız bəşəri hüquq prinsiplərinə dayanmasıdır. Desentralizasiya isə mərkəzlə bölgələr arasında güc tarazlığının təsis edilməsi, naminə kətdən mərkəzə qədər bütün səlahiyyətli qurumların seçkilər əsasında formalaşdırılmasıdır. Biz nə istəyirik? Ölkədəki bütün problemlərin kökü hesab edirik ki, siyasidir. Bu problemlər siyasi olduğuna görə Azərbaycanda da mövcud vəziyyət siyasi dəyişikliyi şərtləndirir. Biz isə həmin problemlərin həlli yolunu bildiyimizə əminik və bu əminliyimiz çərçivəsində də sizlərə öz konseptual çərçivələrimizi təqdim edəcəyik. Biz nəyi təklif edirik? Biz ədalətin təsisi üçün yeni konstitusiya təqdim edəcəyik. Bu, Azərbaycanda, yəni ilk, çox iddialı şəkildə ifadə edirik ki, Azərbaycanda ilk iddiadır. Çünki bugünə qədər olan bütün siyasilərin proqramında, təklifində yalnız konstitusiya islahatları olur. Konstitusiyanı bu və ya digər şəkildə dəyişdirmək olur. Yeni konstitusiya iddiası 95-ci ildən bu yana səsləndirilməyib. Ona görə də biz çox açıq və iddialı şəkildə ifadə edirik ki, konstitusiya sil başdan yazılmalıdır. Mövcud konstitusiyasının harasından girsən, çıxmaq mümkün deyil. Çünki konstitusiyanın təməli heç bir halda respublikaçılıq prinsiplərinə dayanmayıb və bu konstitusiyada heç bir halda nə real effektiv hakimiyyət bölgüsü yaratmaq mümkündür, nə də işlək mexanizmə çevirmək mümkündür. O nöqtəyi nəzərdən də biz yeni konstitusiya hazırlamışıq, yəni yekunlaşma mərhələsindədir, müzakirə olunma mərhələsindədir və çox keçməz onu cəmiyyətin diqqətinə çatdıracaq. İkinci olaraq hesab edirik ki, tam parlamentar siyasi sistemə keçin. Biz respublikadan danışırıqsa, parlamentar sistem bu respublika şərtlərini gerçək şəkildə özündə əks etdirən alternativsiz sistemdir. O nöqtəyi nəzərdən də, əgər biz xalq cümhuriyyətinə, qurucu babalarımızın idealına istinad ediriksə, o irsə sığınırıqsa, onların vizyonunu da gerçəkləşdirə bilmədik. Təəssüflər olsun ki, bunun da altını xüsus olaraq vurulamaq yerinə düşər ki, 92-ci ildə belə bir şans olsa da, 92-ci ildə, yəni 91-ci ilin deyək ki, konstitusiyası ilə, müstəqillik aktı ilə varis olaraq irsə sığınsaq da, amma onun əsas vizyonu olan parlamentar sistemi gətirə bilmədik və ya o parlamentar sistemi təbii ki, obyektiv olaraq müharibə şərtləri bunu ciddi şəkildə əngəlləməsi mümkün görünür, ağlabatan görünür. Amma ən azından vizyon olaraq, ideya olaraq yeni gələn siyasi qrupların, deyək ki, gələcəyə baxışı olaraq görülməsi çox vacibdir. Amma bütün hallarda heç olmamasından gec olması daha yaxşıdır. O nöqtəyə nəzərdən də biz bu iddianı ortaya qoyduq. Hesab edirik ki, tam proporsional seçki sistemi formalaşdırılır. Parlamentar sistemindən danışırıqsa,
proporsional sistem onun əvəz olunmaz şərtidir. O nöqtəyə nəzərdən də qarışıq sistemdə yox, məhz tam proporsional sistemlə yenilik gətirmək iddiasındadır. Növbəti əsas istəyimiz tam səlahiyyətli yerli hökumətdir. Yəni biz heç bir halda hesab etmirik ki, hər hansı bir bələdiyyə qanununda dəyişiklik etməklə, hansı bir bələdiyyələrin səlahiyyətlərinin artırmaqla, icra hökumətinin səlahiyyətlərini azaltmaqla və ya səlahiyyət bölgülərini aparmaqla tam yerli regional idarə etmə formalaşdırmaq mümkün olacaq. Ona görə də real effektiv regional idarə etmə məhz tam səlahiyyətli yerli özünü idarə, yəni yerli hökumət formalaşdırmasından keçir. Bizim konseptual sənədlərimiz nədən ibarət? Konseptual sənədlərimizi biz sizə 10 başlıqda təqdim edirik. Amma təbii ki, bu başlıqdakı sənədlər hələ tam hissəsi deyil. Hələ bir hissəsi də tamamlanır. Texniki olaraq biz onları sayta yerləşdirməmişik. Hansını ki, biz artıq ictimailəşdirmişik. O ictimailəşdirdiyimiz sənədləri burada sizin vasitənizlə cəmiyyətə təqdim edir. Birinci mövzumuz milli maraqlar mövzusu. Yəqin ki, sizlər də çox eşitmişsiniz. Xüsusən mövcud olan idarə etmə sistemi hər zaman milli maraq, dövlət maraq, dövlətçilik anlayışı ilə müxtəlif tənqidləri, müxtəlif fikirləri, müxtəlif etirazları manipulyasiya edərək cəmiyyətə milli maraq qarşısında dayanan qrup kimi, şəxs kimi təqdim edir. O nöqtəyə nəzərdən də hesab edirik ki, bu manipulyasiyalara məruz qalmamaq üçün, eyni zamanda özümüzün net mövqeyimizi ortaya qoymaq üçün milli maraq konseptini qısa şəkildə təqdim edir. Biz hesab edirik ki, milli maraq anlayışının 3 əsas sütunu var. Birinci sütunu insandır. Yəni, insan hüquq və azadlıqları universaldır və heç bir halda milli maraq adıyla o məhdudlaşdırılmamalıdır. İki, dövlət, onun müstəqilliyi, suverenliyi, unitarlığı, sekulyarlığı və təhlükəsizliyi bizim üçün milli maraq anlayışıdır. Yəni, dövlətin bu çərçivəsindən kənar heç bir mövzu milli maraq anlayışı ola bilmir. Üçüncüsü, millət anlayışı. Biz hesab edirik ki, Azərbaycan millətinin vahidliyi, yəni etnik mənsubiyyətindən, dinindən, dilindən asılı olmayaraq, Azərbaycan dövlətinin bütün vətəndaşları azərbaycanlılar, vahid millətdir. Yəni, burada millət sözü siyasi ifadədir, vətəndaşlıq ifadəsidir. Yəni, millət sözü heç bir halda etnik ifadə deyil. Təhlükəsizlik və xarici siyasət konsepsiyası çərçivəsində. Biz hesab edirik ki, Azərbaycanın demokratikləşməsi onun milli təhlükəsizlik məsələsidir. Biz əgər milli təhlükəsizlikdən danışırıqsa, Azərbaycanın demokratikləşməsi olmadan bu mümkün deyil. Və heç bir halda demokratikləşmə milli təhlükəsizlik məsələsi ilə qarşı-qarşıya gətirilməməlidir. Əksinə, milli təhlükəsizliyin formalaşması və onun dayanıqlı təminatı məhz demokratik sistemin qurulmasından keçir. İkincisi, biz Azərbaycan, Gürcüstan və Ermənistan dövlətlərinin Qafqaz Birliyinin yaradılmasının zəruri hesab edirik. Təbii ki, bu ilk növbədə, yəni konseptual sənədimizdə də daha ətraflı qeyd olunub, ilk növbədə Azərbaycan ilə Ermənistan arasında sülh müqaviləsinin bağlanmasına, delimitasiya, demarkasiya məsələlərinin bitməsinə ehtiyac var. Bunlar tamamlandıqdan sonra artıq kommunikasiyaların açılması və tərəfli münasibətlərin qurulması mərhələsi keçdikdən sonra biz üç dövlətin, qurucu babalarımızın da 18-20-ci ildə səsləndirdiyi kimi Qafqaz ideyasına söykənərək Azərbaycanda, yəni daha doğrusu Cənubi Qafqazda yeni Qafqaz Birliyi ideyasının yaradılması təşəbbüsü ilə davamlı şəkildə ictimai kampaniya aparacaq. Növbəti məsələ Azərbaycan hazırki tərkib hissəsinə çevrildiyi beynəlxalq və regional avtoritar koalisiyaların iştirakı hesab edilir ki, dərhal durdurulmalıdır.
Bu heç bir halda bizim milli marağımıza, cəmiyyətimizin, insanımızın marağına xidmət edə bilməz və o cümlədən də Azərbaycanın inteqrasiya siyasəti məhz Avroatlantik məkana yönəlməlidir. Növbəti başlıq hesab edirik ki, amorf, heç bir məna kəsb etməyən, effektiv deyək ki, nəticə doğurmayan ölkəmiz üçün, nəticə doğurmayan müstəqil dövlətlər birliyində fəaliyyətimiz dayandırılmalıdır. Türkiyə ilə hərbi strateji müttəfiqliyimiz daha da dərinləşdirilməlidir və Azərbaycanın təhlükəsizliyinin etibarlı olması tam şəkildə Avropa Birliyinə və NATO üzvlüyünə inteqrasiya edilir. Bu bizim xarici siyasət konsepsiyamız. Növbəti mövzumuz ordu quruculuğudur. Biz hesab edirik ki, hazır ki, ordu kompleksləşdirilməsindən deyək, əsasını təşkil edən konskripsiya metodu mürtəcə sovet deyək ki, dövrünün məhsuludur. Ordunun kompleksləşdirilməsi üsulu dəyişdirilməli, peşəkarlığı əsas götürən ordu quruculuğu həyata keçirilməlidir. Və ordunun siyasiləşməsinin qarşısını almaq üçün hərbi təyinatlar meritokratik prinsiplərə əsaslanmalı, ordunun siyasi idarə etməsi mülki rəhbərliyə, hərbi idarə etməsi isə hərbi rəhbərliyə həval edilir. Sivil siyasi azadlıqlarla bağlı bizim yanaşmamız ondan ibarətdir ki, hakimiyyət orqanlarının səlahiyyət çərçivəsi tam aydınlaşdırılmalıdır. Yəni, heç bir halda hakimiyyət orqanları öz səlahiyyətlərindən sui-istifadə etməməlidir. Bunun hüquqi çərçivəsi çox aydın və net olmalıdır, öncə görülə bilən olmalıdır və heç bir halda sui-istifadə üçün imkan yaratmamalıdır. İkinci məsələ, hökumətin məhdudluğu prinsipi konstitusional təminat altına alınmalıdır və bu avtoritarizmin və tiraniyanın qarşısını alan əsas prinsip kimi hesab edilir. Növbəti məsələ, İnsan haqları yalnız kağız üzərində qalmamalı, praktiki və effektiv icra edilməlidir. Bunun üçün insan haqları və dövlət hakimiyyətinin sərhədlərini müəyyən edən yeni konstitusiya qəbul edilməli, insan haqlarına dair beynəlxalq öhdəliklərə sadiq siyasi iradə təşəkkül tapmalıdır. Növbəti başlığımız ədalət mühakiməsidir. Biz hesab edirik ki, Azərbaycanda məhkəmə sisteminin indiki qeyri-müstəqil və ədalətsiz quruluşu dəyişdirilməlidir tamamilə. Yeni sistem məhkəmə özünü idarəsi əsasında formalaşmalıdır. Tam yeni məhkəmə özünü idarə etməsi olmalıdır. Məhkəmə özünü idarə etməsi olmadan məhkəmə hakimiyyətinin real formalaşması və onun gücünün effektiv tətbiqi qeyri-mümkündür. Növbəti məsələ hesab edirik ki, məhkəmələrin müstəqilliyi əlçatan olmalıdır və məhkəmələrin müstəqilliyi təmin olunmalıdır, əlçatanlığı təmin olunmalıdır və o cümlədən də tərəfsizliyi təmin edilməlidir. Bizim mövcud olan vəziyyətimizdə məhkəmələrin müstəqilliyi də kifayət qədər şübhə altındadır, əlçatanlığı da demək olar ki, müşkül məsələdir. O cümlədən də tərəfsizliklə bağlı heç bir kimsə də artıq nə yerli vətəndaşda, nə beynəlxalq ictimaiyyətdə hər hansı bir tərəfsizliklə bağlı şübhə doğuracaq bir vəziyyət yoxdur. Yəni o qədər tərəflidirlər ki, bunu artıq mübahisələndirməyə ehtiyac qalır. Və üçün növbəti bənd ondan ibarətdir ki, cinayət işlərində jüri məhkəməsi üsulu tətbiq olunur. Yəni cinayət məhkəmələrində hakimlərlə yanaşı jüri heyəti iştirak edəcək və qərarların qəbulunda məsulların rolu olacaq. Növbəti məsələmiz yaxşı idarə etmə başlığı altındadır. Biz yaxşı idarə etmə olaraq hesab edirik ki, Respublika modelinə uyğun olaraq əsaslanmalıdır dövlətin sistemi və seçkili demokratiya yolu ilə formalaşmalıdır. Fəaliyyəti hesabatlı, şəffaf prinsiplərlə quran mərkəzi və yerli idarə etmə formalaşdırılmalıdır. Mərkəzi hökumətdə hər kəs birbaşa və ya onların mənafələrini təmsil edən
qanuni ara orqanlar vasitəsilə qərar qəbul etməkdə söz sahibidir. Belə geniş iştirak ifadə toplaşma və birləşmə azadlıqlarına üzərində qurulmalıdır. Yerli hökumətdə isə yerli hökumətin status və səlahiyyət dairəsi konstitusion təminat altına alınacaq. Yəni biz hər hansı bir yerli deyək ki, idarə etmə haqqında və ya bələdiyyələrin statusu haqqında qanuna dəyişiklik yox. Məhz konstitusion statusla bunun təminatını həyata keçirdəcək və yerli idarə etmə, yerli hökumət məhz konstitusion əsasa söykənəcək. Burada bələdiyyələr haqqında qanun da yerli özünə idarə etməyə dair Avropa xartiyasına o cümlədən uyğunlaşdırılacaq. Digər məsələ şəhər bələdiyyələri formalaşdırılmalı, mer institutları təsis edilməli, yerli icra hakimiyyəti institutu ləğv edilməli, səlahiyyət yerli özünü idarə etməyə qurumuna verilməlidir. Yəni heç bir halda yerli icra hakimiyyətləri nəinki hər hansı bir səlahiyyətli bölgüsünə gedilməlidir, ümumiyyətlə qalmamalıdır və biz yerli icra hakimiyyətlərinin ləğvini məhz konstitusion əsasda müəyyənləşdirəcəyik. Biz hesab edirik ki, hüququn aliliyi də çox vacib məqamlardan biridir və bu hüququn aliliyi konsepti çərçivəsində sizə təqdim edəcəyimiz əsas başlıqlar budur. Hazırki hökumətin özbaşınalıq rejimindən hüququn aliliyi rejiminə keçid təmin edilməlidir. Yəni, bizdə hüquqi dövlət deyilsə də, heç bir halda hüququn üstünlüyü anlayışı yoxdur və tam bir özbaşına bir rejim mövcuddur. Və bütün qərarları da məhz şəxslər özbaşına qərar qəbul edir. İkincisi, hazırki konstitusiya mütərəqqi dəyər ruhunda yeni konstitusiyayla əvəz edilməlidir. Bu da çox fundamentaldır ki, İnsan hüquqlarının aliliyinin təminatı, məhz ümumiyyətlə hüququn aliliyinin təminatı konstitusion əsasda elə çərçivədə qurulmalıdır ki, o sonradan qanunlar vasitəsilə bu və digər formada dəyişdirilməyə məruz qoyulmasın. Növbəti məsələ yalnız hakim siyasi rifahın maraqlarına deyil, ümumi maraqlara xidmət edən dövlət quruculuğu həyata keçirilir. Yəni, burada məhz dövlət quruculuğu ümumi maraqlara xidmət etməlidir. Hər hansı bir qrupun və ya ailənin və ya sinifin, deyək ki, maraqlarına xidmət etməsi mümkün olmamalıdır. Bizim növbəti başlığımız ayrı seçkilik və nepotizmdir. Biz hesab edirik ki, Azərbaycanda ayrı seçkilik və nepotizmlə bağlı ən böyük problemlər silsiləsindəndir. İstər siyasi idarə etmə nöqtəyi nəzərdən, istər cəmiyyətin müxtəlif qruplarına, təbəqələrinə, hətta həssas qruplarına münasibətdə ciddi şəkildə ayrı seçkilik problemi deyək ki, öz mövcudiyyətini qoruyur, nəinki aradan qaldırılır, getdikcə də dərinləşdirilir. O nöqtəyi nəzərdən biz hesab edirik ki, Avropa standartlarına cavab verən vahid və təkmil antidiskriminasiya qanunu qəbul edilməlidir. Yəni, antidiskriminasiya qanun çərçivəsində tam əhatəli şəkildə, detallı şəkildə öz əksini tapmalıdır. İkinci məsələ, bu ayrı seçkinin aradan qaldırılması təkcə hüquqi çərçivə ilə yox, həm də real imkanlarla, fürsət bərabərliyi təmin etməklə mümkün olmalıdır. Yəni, bütün şəxslər, qruplar, statusundan asılı olmayaraq, etnik mənsubiyyətindən asılı olmayaraq, gender mənsubiyyətindən asılı olmayaraq və s. bütün vətəndaşlar fürsət bərabərliyinə sahib olmalıdır. Digər vacib bənd sərvət bərabərsizliyinin əsas səbəbi olan nepotizmin, deyək ki, effektiv mübarizə aparılması üçün maraq toqquşmasının qarşısına olan qanun qəbul edilməlidir. Azərbaycanı da sərvət bərabərsizliyinin əsas, deyək ki, fundamentində duran səbəblərdən biri də məhz nepotizmin ciddi şəkildə rolu vardır və bu nepotizmin aradan qaldırılması üçün məhz həm maraq toqquşması yaradan qanuni çərçivə formalaşdırılmalıdır. Daha doğrusu, maraq toqquşmasına qarşı
və onu aradan qaldıran konkret qanuni çərçivə formalaşdırmaq. Və bu başlıq altında vacib bir qeydimiz də vardır ki, vəzifəli şəxslərin, təkcə vəzifəli şəxslərin yox, həm də onun yaxınlarının, bu yaxınlarının çərçivəsi dəqiq göstəriləcək. Amma ümumi şəkildə ifadə etmək istərdim ki, bu təkcə yaxın qohumları yox, biz həm də reallıqda çox yaxşı bilirik ki, vəzifəli şəxslər dostunun, hansısa bir qohumunun, hətta qonşusunun adına müxtəlif şəkillərdə gəlirlərini, əmlaklarını bu vasitələrlə gizlədirlər. Real şəkildə bu təsbit olunaraq, məhz yaxınlarının gəlir, sərvət və xərclərinə dair bəyannamələrinin ictimailəşməsi məcburi xarakter daşıyır. Rifah. Biz hesab edirik ki, rifah anlayışına strateji baxış dəyişməlidir, strateji yanaşma dəyişməlidir. Rifah anlayışına münasibət təkcə deyək ki, maddi amillə yox, həm də mənəvi və mədəni yanaşma ilə yeni yanaşma ortaya qoyulmalıdır. Yəni, rifahın ölçülməsində təkcə maddi faktor yox, həm də mənəvi və mədəni amillər ciddi şəkildə rol almalıdır. Rifah anlayışının münasibətdə siyasi polemikalar, təklif olunan siyasət mexanizmləri kompleks indikatora əsaslanmalıdır və statistik orqanı rifahın obyektiv siyasi hakimiyyətin deyək ki, təsirindən və müdaxiləsindən tam azad şəkildə ölçə bilməlidir. Yəni, rifahın ölçüsündə statistik orqanı heç bir halda siyasi hakimiyyətin təsiri altında qalaraq ölçməməlidir. Bunun real mexanizmləri qurulmalıdır. Azad bazarla bağlı biz hesab edirik ki, real iqtisadi sistemin təməlində məhz ədalət anlayışı dayanmalıdır və hüquqi aliliyin qorunması onun vacib atributlarından biridir. İkinci məsələ, azad iqtisadi təşəbbüskarlığa mani olan bütün tənzimləmələr ləğv edilməlidir və dövlət kapitalizmi sıradan çıxarılmalıdır. Heç bir halda dövlət kapitalizmi nə yol verilməlidir. Buna dair digər məqam iş adamları və işçiləri boğan deyil, ayağa qaldıran vergi gömrük sistemi qurulmalıdır. Yəni, bu günləri Azərbaycanın mövcud sistemində təkcə iş adamları deyil, o cümlədən işçiləri boğan vergi sistemi mövcuddur, o cümlədən gömrük siyasəti mövcuddur və bu tamamilə dəyişdirilməlidir. Bizim növbəti başlığımız iştirakçılıq və vətəndaş cəmiyyəti prinsipləridir. Biz hesab edirik ki, real vətəndaş cəmiyyətinin qurulması və inkişaf etdirilməsi üçün lüzumsuz tənzimləyici legal aktlar ləğv edilməlidir. Bu legal aktlar istər qeyri-hökumət təşkilatlarını, istər fondları, istər müxtəlif icmaları, qeyri-konvensiya qurumlarını, o cümlədən media qurumlarını, o cümlədən siyasi partiyaların fəaliyyətini ciddi şəkildə manidir. Bu tamamilə aradan qaldırılmalıdır və Avropa standartlarına uyğunlaşdırılmalıdır. Yəni, biz burada vətəndaş cəmiyyəti konseptini geniş deyək ki, çərçivədə qururuq və burada qeyri-konvensiya qurumları olan və dövlət qurumları olmayan bütün ictimai, publik qruplar bura aiddir. O cümlədən bütün açıq informasiya çıxış maneəsiz təmin edilməlidir. Heç bir halda dövlət marağı, deyək ki, hər hansı bir subyektiv amillər ictimai informasiyaya çıxışa mane olmamalıdır və bunun reallaşdırılması, iştirakçının reallaşdırılması həm də dövlətin özünün informasiyasını cəmiyyətlə bölüşülməsindən keçir. Dövlət siyasətinin formalaşdırılmasında vətəndaşların iştirakını optimallaşdırılmalıdır. Yəni, vətəndaşlar təkcə seçdiyi şəxslər, nümayəndələri vasitəsilə deyil, həm də birbaşa iştirakla müxtəlif qərar vermə mexanizmlərində iştirak edərək etmək imkanına nail olmalıdırlar. O cümlədən vətəndaş cəmiyyəti qruplarının müstəqilliyinə xələl gətirmədən siyasi qərar qəbul etmə prosesində onların iştirakı da təmin edilməlidir. Və hər birinizə təşəkkür edirik. Bizim bütün bu konsepsiya sənədlərimizi məhz qeyd etdiyimiz
deyək ki, sizə təqdim etdiyimiz sayt vasitəsilə əldə edə bilərsiniz. Onun daha geniş çərçivəsi mövcuddur. Qısa şəkildə bunu demək istərdim ki, biz bu prosesə 3 ildən artıq dövr ərzində müzakirə apararaq bu qənaətlərə gəlmişik. Müzakirə apararaq meydana çıxma qərarına gəlmişik və bu sənədlərin hazırlanmasında bizim 3 sualımız çox əsas rol oynayır. Birinci sualımız ondan ibarət olub ki, məhz birinci, üçüncü yox. Birinci sualımız ondan ibarət olub ki, biz necə Azərbaycan görmək istəyirik? Yəni, bizim üçün birinci sual mövcud Azərbaycan nədir yox, necə görmək istəyirik? Yəni, bunun çox strateji, vizyoner əhəmiyyəti var. Yəni, biz necə bir Azərbaycanda yaşamaq istəyirik və bu yaşamaq istəyirik Azərbaycanı sizlərə təqdim edərkən də sizləri necə bir Azərbaycanda yaşamağa çağırırıq anlamı daşıyır. İkinci sualımız olub ki, mövcud Azərbaycan durumu nədən ibarətdir? Üçüncü sualımız ondan ibarətdir ki, mövcud Azərbaycandan yaşamaq istədiyimiz Azərbaycana necə getməyi təklif edirik? Bax, məhz bu üç sual əsasında bizim bu konsepsiya sənədlərimiz öz əksini tapıb və orada bütün geniş şəkildə onun detalları, həlli yolları, mexanizmləri istər hüquqi baxımdan, istərsə də praktik tərəfləri, işlək mexanizmlərinə dair nüanslar öz əksini tapıb. Çox sağ olun diqqətinizə görə. İstərdim ki, hər hansı bir sualınız olsa, suallarınız üzrə biz məmnuniyyətlə cavab verəcəyik. Eyni zamanda həmkarlarımın da mənim qeydimlə bağlı əlavə etmək istədiyi məqamları qalıbsa, onları da buyura bilərlər. Gəlin, ilk öncə, əgər qeyd varsa, kiminsə qeydi varsa, xüsusən əlavəniz varsa, boşluqlarla bağlı əlavənizi edin. Yoxdursa, bir-birək suallara keçək. Gəlin, o zaman sizləri eşidək və sizlərin sualları əsasında spesifik suallara mən məhz bizim, deyək ki, komandamızla birlikdə cavablayacaq və həmin sualları uyğun şəxslərə yönəldəcək. Deməli, Akif bəy, çox sağ olun, geniş şəkildə konsepsiyanı təqdim edədiniz. Siz 1-ci, 3-cü Respublika platformasını elan edəndə belə bir rəylər var idi ki, ümumiyyətlə, Azərbaycanda Respublikaçılıq, Rəsulzadə yolu və s. belə təşkilatlar, siyasi partiyalar da var. İstəyərdim ki, məsələn, geniş şəkildə danışdınız. İstəyərdim ki, daha qısa və kompakt şəkildə sizi digərlərdən fərqləndirən nədir? Ona cavab verəsiniz. Bizim, əvvəla, biz özümüz üçün əməli fəaliyyətimizin deyək ki, prinsipal çərçivəsini müəyyən etmişik. Onun 3 prinsipi var. Birinci prinsipi dəyərlərin olmasıdır. İkinci prinsipi bizim fəaliyyətimizin ardıcıl, sistemli şəkildə həyata keçirilməsidir. Üçüncüsü bizim cəmiyyətə münasibətimiz, ictimai mövqeyimiz daima real gerçəkliyə söykənəcək və daimi səmimi prinsiplər əsasında qurulacaq. Və bunu xüsusi olaraq vurulamaq istəyirəm. Yəni, dəyərlər daşıyırıq, cəmiyyətlə daimi səmimi danışacaq. Üçüncü prinsipimiz ardıcıl, sistemli və strateji yanaşma ilə öz fəaliyyətimizi davam etdirəcək. Bu vacib bizim fəaliyyətimizin, deyək ki, əməli fəaliyyətimizin prinsipal çərçivəsidir. İkincisi, biz hesab edirik ki, özümüzü mövcud olan, bayaq da qeyd etdiyimiz kimi, bizim siyasi hədəfimiz mövcud hakimiyyətdir. Və biz heç bir halda müxalifəti təftiş etmək niyyətində deyilik. Və biz məhz mövcud hökumətin yaratdığı mənzərədə əsas 3 məsələ üzərindən öz fərqimizi ortaya qoyuruq. Birinci fərqimiz ondan ibarətdir ki, heç bir halda mövcud hökumət dəyər daşıyıcısı deyil. Onun fəaliyyətində heç bir dəyər yoxdur. İkincisi, mövcud hökumətin heç bir siyasətində strateji yanaşma yoxdur. Üçüncüsü, mövcud hökumətin idarə etməsində heç bir peşəkarlıq yoxdur. Və biz məhz bu 3 prinsip əsasında hesab edirik ki, mövcud olan hakimiyyətdən istər ideoloji olaraq, istər mənəvi olaraq, istər konseptual baxış olaraq, strateji yanaşma olaraq məhz bu 3 çərçivə əsasında güclüyük. Üçüncü
Biz heç bir halda kimsenin deyək ki, yerinə, kimsenin adına vesaire iddiada deyilik və bizim adımız 3-cü Respublika platformasıdır və biz 3-cü Respublikanın nədən zərur olduğunu sizlere bəyan etdik, sizdən öncə də bəyan etmişik və bizim əsas istinad mənbəyimiz məhz qurucu babalarımızdır və o qurucu babalarımızın ideyasına, onların idealına sığınaraq, o cümlədən də mövcud durumu dəyərləndirərək, mövcud olan dərslərdən də, daha çox mövcud olan problemlərdən, səhvlərdən də dərs alaraq, bunu da xüsusi altını çizmək istəyərdim ki, bizim heç birimiz siyasi fəaliyyətə, siyasi prosesdə yeni deyilik. Yəni o anlamda ki, bugün başlamamışım. Bizim hər birimiz bu və ya digər formada, istər vətəndaş cəmiyyətində, istər siyasi partiyada, istər siyasi hərəkatlarda bu və digər formada siyasi prosesin iştirakçısı olmuşuq, nəyin gizləyicisi olmuşuq, həm də bu proseslərin formalaşmasında bu və digər formada rolumuz olub və ölkənin mövcud reallığına da açıq şəkildə bələdik. Ölkənin təkcə özümüzün yox, həm də cəmiyyətdə ölkəyə, xalqa dəyişim vəd edən siyasi qrupların da fəaliyyətlərindən dərslərimizi çıxarmışıq, yanlışlarını müzakirə edərək özümüz üçün növbəti periodlarda öz fəaliyyətlərimizdə belə bir yanlışlara yol verməmək üçün dərslərimizi çıxarmışıq və yolumuz Azərbaycanda mövcud olan siyasi problemlərin dəyişiminə yönəlib və bu kontekstdə də məhz biz bu konsepsiyalarımızı cəmiyyətə inandıraraq, təqdim edərək cəmiyyəti bu prosesdə, yəni apatik bir prosesdən çıxararaq, daha aktiv bir prosesə təşviq edərək, ictimai rəyi məhz bu istiqamətdə yönəldərək dəyişikliklərə dahil olmağa iddialıyıq. Əlavə, dostların əlavəsi varsa onu da qeyd etsinlər. Bu sual daha konkret belə idi də, Respublika çəninədə olan digər siyasi qüvvələrdən nəyinə fərqlənir? Yəni, siyasi partiyalar var, vaxtıyla təşkilatlar da olub, sizi onlardan fərqləndirən nədir? Bizi onlardan fərqləndirən ideya olaraq desentralizasiyadır. Azərbaycanda 1991-ci ildən sonra mövcud olan heç bir Respublika çənində mövcud olan heç bir siyasi qüvvə həqiqi real desentralizasiyadan bəhs eləmir. Həqiqi real desentralizasiyadan biz bəhs elədik ki, biz mərkəzi hökumətlə yanaşı, yerli hökumət anlayışı gətiririk. Bu ilkdir. Ona görə də bizim ola bilər ki, ideallarımız, qurucu babalarımızın ideallarının üstə düşdür. Amma biz Rəsulzadə yolu getmirik, biz Cumhuriyyət nostalgiyasına yaşamırıq. Bizim yolumuz desentralizasiya yoldur. Bir əlavə edəm mən deyim, yəni bu sual bir vacib. Kuruluş həyatından sonra ən çox tartışılan məsələlərdən biri budur. Mən çox qısa olaraq bir neçə fərq demək istəyirəm. Biz parlamentarizm tərəfdarı olan siyasi qüvvə kimi ortaya çıxdıq. Mən bildiyim qədər bu günlərim, ortada olan qüvvələrin heç biri Azərbaycanda ən azından parlamentar sistemə keçid deməli hədəfini qoymur. İkincisi, liberal sistem. Bizim yanaşmamız Azərbaycanda bugün ortada olan siyasi qüvvələr əsasən etatist, dövlətçi, daha çox milli deməli şüarlar üzərindən olan, prinsiplər üzərindən olan. Biz liberal, deməli cəmiyyətin liberal dəyərlər üzərindən inkişafını hədəfləyirik. Üçüncüsünü dəyərli dostumuz Səməd bəy dedi. Əks mərkəzləşmə. Bugün ortada olan qüvvələr Azərbaycanda ciddi şəkildə regionlaşma, regional idarəetmənin qurulmasını hədəfləyən heç bir partiyanın proqramında sonra görə bilməzsiniz ki, aşağıdan yuxarı faktik olaraq bu bir liberal sistem üçün xarakterik olan bir yanaşmadır. Aşağıdan yuxarı tam şəkildə deməli, özünü idarə etmənin, hakimiyyətin tam seçkili, yəni yerli və mərkəzi hökumətin tam şəkildə seçkilər əsasında formalaşması. Mənə də gəlir ki, bizim ən çox əsas fərqlərimizdir. Elə, mənim ikinci sualım olacaqdır ki, ideoloji spektrumda burada özünüzü harada görürsünüz? Cavab verir, təşəkkürlər. Güzel xan, buyurun. Üçüncü Respublika platformasının özünün elanı, elə bir seçkilər baxımına təsadüf edildi. Bəs bundan buna dair istər Ruslan Bey cavab versin ya İmam Bey. Bu bir təsadüfdür. Yəni seçkilərin növbədən kənar seçkilərin elan edilməsi ilə bizim platformanı yaratmağımızı ictimailəşdirməmizin üstünə düşməsi bir təsadüfdür. Seçki ilə hər hansı bir formada əlaqəsi yox.
Sualınızın bu hissəsinə bu cavab. Bu növbədən kənar seçkidə biz hər hansı formada iştirak etmək niyyətində deyil. Ümumiyyətlə, seçkilərə münasibətlə bağlı bizim bir mövqe sənədimiz olacaq, yayacaq. Hələlik bu arada detallı danışmağı doğru saymırız. Amma təkrar edirəm, bizim elanımızla seçkilər, növbədən kənar seçkilərin eyni günə düşməsi təsadüfdən başqa bir şey deyil. Burada bir əlavənin altını qızmaq istərdim. Yəni Elman bəy deyərkən seçkilərdə iştirakla bağlı, yəni çünki seçkilərdə iştirak ciddi resurs tələb edir və eyni zamanda bir hazırlıq tələb edir və buna uyğun da kampaniyanın təşkili tələb edir. Yəni biz hələ cəmiyyətə öz kimliyimizi təqdim edirik. Biz hələ yeni qurulurq. Yəni o nöqteyi nəzərdən məhz namizəd olaraq formatında qatılmaqdan və namizəd formatında iştirak etməkdən gedir. Yəni biz fəaliyyətimizi seçkilərə, yəni mövcud olan seçkilərə planlamamışıq. Biz ümumiyyətlə hədəfimiz Azərbaycanda siyasi dəyişikliyə nail olmaqdır. Bu, o cümlədən də seçkidən keçir. Amma bir məsələnin altını çizmək istəyirəm ki, biz iştirakçılığın tərəfdarıyıq, biz cəmiyyətin məhz iştirakçılıq vərdişini inkişaf etdirilməsinə yönəlik əsas hədəflərimizi deyək ki, planlayırıq və bunları sizlərə təqdim edəcəyik. O cümlədən də mövcud olan seçkidə iştirak formamızı da məhz o konsepsiya, daha doğrusu mövqə sənədimizdə açıqlayacaq. Yəni, bizim deyək ki, namizəd formatında iştirak etmək üçün belə bir planımız olmuyor. Amma biz seçkidə iştirakın hansı formasıyla bağlı baxışımız nədən ibarətdir? Buna dair mövqə sənədimizi sizlərlə görüşəcək. Buyurun, təşəkkür edirəm. Buyurun, buyurun. Səməd bəy, hüquq çərçivəsi ilə bağlı mövqeyi ifadə etmək istəyirsən deyil. Bizim platforma, bizim platforma ilə adını seçməklə bağlı, bu formatı seçməklə bağlı ortaq rəyimiz ondan irəli gəlir ki, bizim ilkin çağırışımız cəmiyyətə nə oldu? İştirakçılıqla bağlı. Gəlin iştirak edək, müzakirə edək, gəlməyəcək məsələlərimizi bir yerdə həll edək. Çünki biz həll yolu tapmışıq və bunu sizlə danışmaq istəyirik. İştirakçılığı təşviq edən format platformadır. Ona görə biz platforma formatını seçdik. Bizim platforma adını seçməyimizdə ilkin məqsədimiz buydu. Bu, yəni platforma formatını seçmək ilkin məqsədimiz buydu. İkinci məsələ isə ondan ibarətdir. Hazırki hökumət hal-hazırda müxtəlif qanunvericilik dəlikləri yaradır və biz o qanunvericilik dəliklərini çalışırıq. Bunlardan biri də siyasi partiyalar haqqında qanunvericilikdir. Biz hesab edirik ki, bu qəliflərə daxil olmadan alternativ formatlarda ictimai siyasi, xüsusilə siyasi fəaliyyət aparmaq mümkündür. Ona görə biz özümüzü bu qəliflərə salmadan fəaliyyət göstərmək istədiyimiz üçün bunu platforma kimi təqdim edirik. Gələcəkdə format dəyişikliyi olacaq mı məsələsi? Bu heç vaxt istisna olur. Və burada bir əlavə, bir cümlə də əlavə edim. Biz ümumiyyətlə strateji olaraq fəaliyyət dövrümüzü 3 mərhələyə bölmüşük. Yaxın, orta və uzaq dövr. Və bizim ilkin mərhələmiz məhz platforma formatında sənəd bəyin dediyi hədəfləri əsas deyək ki, götürür. Bunlar da iki sualı var. Buyurun. Siz dediniz, yəni 91-ci ildə, müstəqillik dövründə Azərbaycanda siyasi partiyalar əsgərləti o və digərləri onların həmin siyasi partiyalarının yolu dəhlən olanlarına çalışır. Nəticədə ondan sonra yaranan alternativ respublikası, sonra cumhuriyyət dəyərlərini, hatta deyərək Real Partiyası və 2018 hərəkatı, onların da dəhlən yolu təmsil olunan şəxslər var. Yəni mənim sualım şəxsən onlaradır. Orada sizi qanə etməyən nələr oldu və o platformalarının ondan sonra hərəkatı başqa formaya getməsələr, hətta sürdürdüyü 18-dən bağlı sizlər təsir istəyirdiniz. Mən bunun sualını bilmək var. 2018 gənclərdən ibarət bir siyasət idi. Cumhuriyyət dəyərlərini daşıyan bir siyasət idi. Və mənim 2018-də sədrlik müddətini izlanmaya görə 2 dəfə qanatlı olması 8 idi. Və 2021-ci ildə mənim piyasaq sərgisində istifa edir. Platforma isə bəlli hədəfləri və bütün növbələrini görür. Hədəfləri olan siyasi bir hərəkətdir. 2018 isə gənclərdən ibarət resurs və
değerler yönünde maalesef iş yaparan bir siyasi bölüm. Yerelde de mesela real hareket vardı. Rövşan Bey ben bunu bilebilirler biraz. Rövşan Bey'de gelme sanat var. Yok yani eğer bir şahs özünü bir yerde tapa bilmir, gelirse şüphesiz ki bunun bir səbəbləri olur, objektiv səbəbləri olur. Mən bayaq o təhlilərlə bağlı deyəndə bir məqamı unutdum. Bəzən hətta bir təşkilatın içərisində fərqli strukturların hədəfləri fərqli olur. Yəni məqsəd bir olur. Lakin bizim hamımızın məqsədimiz ölkəmizdə rifah xidmət edən bir toplumun, cəmiyyətin qurulmasıdır. Amma hədəflərimiz fərqli ola bilir. Yəni ki, hədəflərimizdə fərqlər olur ki, bizim yollarımız ayrılıbdır. Amma hər halda bir reallığı siz özünüz dəqiq görə bilirsiniz ki, bizim bugün təmsil olunduğumuz təşkilatın siyasi ideologiyası ilə qeyd elədiyiniz partiyanın ideologiyası arasında, siyasi kimliyi arasında fərq varsa, demək ki, aydınmanın bir səbəblərindən biri bu ola bilir. Yəni, bu qədərini demək istəyirəm, ona atlıyor. Sualın ikinci hissəsi sırf qayıcandı. Yəni, mən bilginiz kimi akademiyyəm. Azərbaycan Xalq Cəbhəsi Partiyasının kandidatıyam. Bayaq Akif bəy dedi, 3 ildir sənədi Azərbaycan Xalq Cəbhəsi. AKCP'də təxminən 4 ildir yeni proqram sənədi gəlməyə çalışırdı. Dünən bu proqram qarşı olundu. Mən çox sevindirəm ki, burada olan əksər müddialar, demək olar ki, 90% üst üstə düşür. Yəni siz bu məsələdə proqramla tanışdınız. Əgər belə uyğunluq olarsa, üst-üstə düşmə olarsa, yəni Akif Bey ona usta dedi, bizim heç bir partiyaları, digər təşkilatları təhsil etmək işlemi var. Yəni, həmin partiyalarla, həmin təşkilatlarla, əməkdaşlıq resmələrlə. Sabah Bey, deyilim var, buyur. Bizim proqramla tanış deyiləm, çox təşkil təzi dərc olunurdu və biz də başımız qarşı dedik, üzrədə olunurdu. Üst-üstə düşməsi məmnun edici ola bilər ki, yəni eyni məsələləri müxtəlif kəsbülər ortaya yəni, qaldırır, bu məsələləri qaldırır. Əməkdaşlıq məsələsi isə biz hal-hazırda qeyd etdiyimiz kimi təqdimat mərhələsindəyik və biz əməkdaşlığı nə indiki vəziyyətdə, yəni imkanlıqda, nə təsdiqlə inkar edirlər. Çünki biz bundan sonraki əməli fəaliyyətimizlə bağlı məsələlərə bundan sonra artıq adımlar artıqda qərar edirik. Biz iştirakçı qar çağırmışıq hər iki insanları platformamıza və tüm hamıla. Burada həm siyasi fəaliyyətdən kənar olan insanlara, həm siyasi fəaliyyətdə olan insanlara vətəndaş təbii və s. yaradır. Biz bu prosesin içində artıq qərar verə biləcəyik ki, insanların əməkdaşlığı, yəni müxtəlif siyasi qruplarının əməkdaşlığı nəzərdədir. Hal-hazırda bu iştirak, əgər bizim iştirak zamanlarımız əməkdaşlığı təşviq edəcəksə, bizə buna uyğun əldə edəcəyik. Amma bunlara biz yalnız bu təqdimat mərhələsi bitəndən sonra bizim iştirakçılıq çağırışımıza gələn reaksiyalar üzrə bizim fəaliyyətimiz başlayandan sonra qərar verə bilərik və mövqe bildirə bilərik. Hal-hazırda nələrdə bununla bağlı nəsə demək üçün tez edək. Çox sağ olun, sağ olun. Səməd bəyin dediyi qeydlərdən davam edərək, biz yəni ictimaiyyətə yayılan hissədən o istiqamətdə məlumatları almışıq. Yəni cəmiyyətə bəlli olan hissədən və biz o fikrimizdə qalırıq ki, təbii ki, sevindirici hal ondan ibarətdir ki, bizim ictimaiyyətə 7 dekabr təhsil olduqdan sonra verdiyimiz mesajlar artıq digər siyasətçilərin də, digər siyasi partiyalarında bir neçə gün sonra olsa da dilindən eşitmək xoşdur və nə yaxşıdır ki, bu ideyalar, bu fikirlərin daha geniş cəmiyyətə oturuşmasında daha effektiv təsir ola bilər. İkincisi, Rövşən bəy də qeyd etdi, Səməd bəy də qeyd etdi bayaq ki, mən təqdimatımda da bunu xüsus olaraq vurğuladım ki, biz hesab edirik ki, biz Azərbaycanda fərqli konseptlə, fərqli strateji baxışla, eyni zamanda əməli fəaliyyətimizdəki üç prinsip salladım. Dəyərlər, dəyərlərə sadiqlik, cəmiyyətlə yalnız səmimi, yəni verilən informasiyalarda səmimi olmaq, açıq olmaq, üç ardıcıl sistemli fəaliyyət göstərmək prinsiplərinə əsas tutaraq öz fəaliyyətimizə start veririk. Əgər bu prinsiplər çərçivəsində sonraki dövrlərdə zaman-zaman hansısa bir siyasi şərtlər ortalığa çıxacaqsa, biz heç bir halda bizim dəyərlərimizlə, bizim prinsiplərimizlə, bizim qırmızı xətlərimizlə deyək ki, üstə düşən hər hansı siyasi partiya olsun,
ictimai qruplar olsun, deyək ki, fərdi şəxslər olsun, əməkdaşlıq etmək, deyək ki, zərurəti ortalığa çıxdıqda ona uyğun mövqeyimizi qoyacaq. Amma biz heç bir halda bu prinsiplərimizlə ziddiyyət təşkil edən, qırmızı xətlərimizlə kəsişən, deyək ki, heç bir şəxslə, heç bir qrupla, nəinki bir əməkdaşlıq, heç bir məkanda görünmək imkanlarına maksimum səviyyədə yan keçməyə çalışacaq. Çox sağ olun. Əlavə sual. Fərid bəylə gedək. Bu xanım versin sualları. Elə mənim də sualım əsasında bağlı idi. Yəni hər kəsə məlumdur ki, Azərbaycanda ümumiyyətlə qadınların siyasi təmsilçiliyi çox zəifdir. Onu soruşmaq istəyirəm ki, ümumiyyətlə platformada gender bərabərliyi ilə bağlı hansı siyasət yürüdəcəksiniz? Ümumiyyətlə qadınlara belə bir təklifləriniz olacaq? Bununla bağlı əlavə qeydim olsa səmət istəyirsən mikrofona ötürərdə zəhmət olmasın. Qeydim var. Bu bilinçli şey deyil ki, platforma yaranına qədər bizim olan yəni, qadın mövzusu, qadın iştirak, gender iştirakçılığı, gender balansı və qadın iştirakçılığı mövzusunu təşviq etmək istiqamətimizdə adımlarımız olub. Lakin platforma yarına qədər mərhələ konfidensial xarakterli olduğu üçün həm bizim, həm də üçüncü şəxslər üçün bu barədə bəhs edə bilməyəcəyik, çünki bu etik deyil. Biz bu qadın iştirakçılığı mövzusundan bağlı hal-hazırda qurucu heyətimizdə yaranan problemlə bağlı çox təəssüf hiss edirik. Bunu özümüzün ən böyük nöqsanlarımızdan birini görürük və bu nöqsanımızı aradan qaldırmalı olduğumuzu bilirik. Buna dair tənqidləri də təşəkkür edirik ki, bu məsələ bizim daim diqqətimizə çatdırılır. Çox təəssüf ki, Azərbaycanda gender iştirakçılığı, üstünə də siyasi mənada çox pis vəziyyətdədir. Əvvəllər nisbətən daha yaxşı vəziyyət olub, Azərbaycanın ümumi siyasi iştirakçılığı yuxarı olduğu vaxtlarda. Hətta o siyasi iştirakçılıqda olan qadınlarda gender şüuru olmasa da, yəni ən azından bu iştirakçılıq kəmiyyət etibarilər olsa belə olmadı. Amma get-gedə bu düşürdü, hal-hazırda da vəziyyət çox pisdir. Yəni birincisi, biz iştirakçılıq deyəndə həmçinin gender iştirakçılığı, gender balansını üstündə qurmağa çalışır. Gender balansı deməyim də, daha düzgün ifadə, gender bərabərliyi üstündə qurmağa çalışır. Buna inanır ki, iştirakçılıq həm bizim platformada, həm də digər yerlərdə bunun üstündə qurulmalıdır. Və qadın siyasi iştirakçılığı Azərbaycanda gender bərabərliyinin ən ciddi problemlərindən biridir. Və bu aradan qaldırmalı. Sadəcə kəmiyyət etibarilədir, həm də keyfiyyət etibarilə, real qadın siyasətçilər. Yəni ki, iddiası olan hər hansı sayı etibarilə ora qoyulmayan qadın siyasətçilər olması etibarilə. İkinci bir tərəfdən də Azərbaycanda siyasət kişi imtiyazı kimi görülür. Yəni kişi imtiyazlarından biri odur ki, siyasətlə məşğul olmaq kişilərin işidir, qadının işidir. Ona görə də biz buna biz öz bizim ayrıca ayrı seçkilik və nepotizm konseptual sənədimizin ayrı seçkilik hissəsində gender mövzusu narahatçı olunubdur bir hissədə və biz orada bu məsələni vurğulamağa çalışmışıq. Biz hesab edirik ki, Azərbaycanda siyasət kişi imtiyazı olmaqdan çıxmalıdır və həqiqi siyasi iddiası olan qadınlar prosesdə iştirak etməlidir. Sadəcə cəmiyyət xətmədir. Hal-hazırda bizim bu yaranmış vəziyyətlə bağlı bir daha təkrar edirəm ki, bu bizim utanc yerimizdir və biz bunu aradan qaldırmağa çalışacağız. Ən azından bunu söz verək. Təşəkkür. Əlavə qeydim var. Yəni, Səməd bəyin fikirlərini tamamilə qatılaraq onu da əlavə etmək istəyirdim ki, yəni biz təkcə qurucu heyətdən ibarət deyilik, eyni zamanda qurucu üzvlərimiz də var və qurucu üzvlərimiz içərisində təbii ki, az sayda olsa da, amma qadınlar da iştirak edir və Səməd bəyin də vurğuladığı kimi bir daha mən də altını çizmək istəyirəm ki, biz hesab edirik ki, bu məsələdə bütün yəni, ölkənin problemlərinin və ölkənin taleyinə biganı olmayan bütün qadınlara çağırış etmək istəyirik, onları əllərini daşın altına qoymaq, yəni problemlərin həllində daşın altına qoymağa səsləyirik və çox arzulayırıq ki, yəni gender deyək ki, iştirakçılığı o səviyyədə geniş olsun ki, biz də burada, yəni kişi olaraq, mən öz adıma deyirəm, azlıqda qalmış olaq və bu prosesdə də bütün qadınları təşviq edirik ki, bu prosesdə iştirak etsinlər. Ümumiyyətlə, nəyə ki, qadınları fürsətdən istifadə edərək
hər kəsə müraciət edirəm. Kim bizim konsepsiyamızda səslənən fikirləri, bizim təməl prinsiplərimizi, ideoloji çərçivələrimizi, yəni siyasi xətlərimizi qəbul edirsə, həm fikir hesab edirsə, həmin şəxsləri yaşından, statusundan asılı olmayaraq bu prosesə qoşulmağa dəvət edirik, çağırış edirik. Fərid bəy, sualınız var idi. Buyurun. Mənim də sualım var idi. Artıq suallar, maraqlı suallar səsləndirdi. Dəqiqləşdirici sualım olacaqdır. Birincisi, yerli hökumət deyəndə nə düşünürsünüz? Yəni, Azərbaycan bölgələrə bölünəcəkdir, sizin düşəncələrinizdə bölgənin hökumət olacaqdır. Bax, onu istəyirdim. Bunu Rövşən bəy cavab versin. Mən hansı ölkənin modelini nümunə kimi göstərə bilərsiniz, oxşar. Model, ümumiyyətlə, mən sizə deyim, yerli özünü idarə etmək modelində iki model dünyada daha çox öndədir. Onun birinə Fransız kontinental model deyirlər, birinə Anglo-Sakson model deyirlər. Məsələn, Türkiyənin də götürdüyü model daha çox Fransız kontinental modelə uyğundur. O modeldə əsas üstünlük, əsas fərqləndirici cəhət odur ki, deməli, mərkəzi hökumətin də təmsilçiliyi, yəni məsələn, vilayətlər, regionlar səviyyəsində mərkəzi hökumətlər. Məsələn, Fransanın özünə baxsanız, görəsiniz ki, regionlarda prezidentin təmsilçisi var. Amma Anglo-Sakson modelində belə deyil, aşağıdan yuxarıya tam şəkildə idarə etmə, deməli, seçki sistemi əsasında qurulur, mərkəzi hökumətin təyinatı əsas keçirilir. Faktiki olaraq bizim təklif elədiyimiz model daha çox Anglo-Sakson modelinə uyğundur, çünki biz regionlarda mərkəzi hökumətin təyinat əsasında deməli nümayəndəsinin olacağını istəyirik. Bəli, bizim bundan bağlı artıq bir deməli siyasət sənədimiz var. İndi bilmirəm bu sayta yerləşdirilib yoxsa yerləşdiriləcək yaxın günlərdə. Biz ölkənin 18 indi hazırda 14 deməli iqtisadi bölgə var. Hərçənd ki bunun özü də biraz hüquqi bir sənəd üzərində aparılan bölgə deyil. Çünki bizim ərazi bölgüsü haqqında qanunumuza görə ərazi bölgüsü o zaman deməli deməli hüquqi status alır ki, onun hakimiyyət təmsilçiliyi olur. Yəni bugün bizim və həmin qanunda da bizdə bölgələr, regionlar hakimiyyət təmsilçisinin olan inzibati ərazi vahidləri kimi tanınır. Yəni şəhərlər, kəndlər, qəsəbələr. Amma bizim sənədimizdə ölkənin 18 bölgəyə, 18 indi siz onu tanış olan sənəddə vilayətlər daha doğrusu bölünməsi və aşağıdan yuxarıya iki pilləli bələdiyyə sistemi olacaqdır. Kəndlər, qəsəbələr, deməli şəhərlər, hətta rayon mərkəzləri özləri birinci pillə olacaqlar. Rayonların daxil olduğu, hansı ki biz ölkəni 18 vilayətə bölmüşük, hər vilayətlərdə orta hesabdan 3-4, bəzilərində 5 rayon var. Onların da hamısının kvota əsasında təmsilçiliklə regionun seçkili idarə etməsi seçiləcəkdir. O cümlədən əhalisi 300 min nəfərin də o biraz rəqəm dəyişə bilər, onun üzərində meyarlar üzərində işləyirik. Ən aşağı deməli deməli ərazisi bir neçə inzibati ərazi vahidindən təşkil olunan, məsələn Bakı bilirsiniz ki 11 rayonla təşkil olunub. Yaxınlara qədər düz ləğv elədilər, amma əslində yanlış qərar idi. Məsələn Gəncənin 2 rayonu var idi, əlavə qəsəbələri var idi. Sumqayıtın özü bir neçə inzibati bu tip deməli böyük şəhərlərə əhalisi müəyyən sayı ötən və inzibati ərazi vahidlərindən təşkil olunan şəhərlərdə isə böyük şəhər bələdiyyələrinin idarə etməsinin yaradılması. Yəni bizim deməli bələdiyyə institutuna, ümumiyyətlə yerli özün idarə institutuna yanaşmamız var budur. Yəni bu təmsilçilik orqanı icraçını təyin edəcəklər də icra eləmir ki. Yəni bizim ilkin yanaşmamız budur ki, Asa məclis olacaq. Yaxşı yanaşmamız odur ki, məclis və meclis seçkisi ayrı seçiləcəklər. Yəni bir vətəndaş, necə bugün Türkiyədə təxminən biz onu görürük, mən dedim bizim modelimiz daha çox, yəni baxmayaraq ki, quruluş etibarilən Anglo-Sakson modelinə uyğun gəlir. Amma seçkili bir məsələsində biz merin məclislə bərabər vətəndaşlar tərəfindən ayrıca olaraq seçilir. Yəni birbaşa seçki seçkidə iştirak edir. Və ikinci əlavələr var. Bununla bağlı bir qeydim vardı ki, Rövşən bəy tam izah elədi və bizim təqdimat sənətimizdə də siz gördünüz ki, biz tam səlahiyyətli yerli hökumətliyik. Rövşən bəy də bunu ətraflı izah elədi. Amma bizim bir məsələmiz var. Kimsə bunu spekulyasiya çevirə bilər ki, bu ölkəni federallaşmaya apara bilərmi? Biz digər sənətimizdə onun sərhədlərini göstərmişik ki, ölkə unitardır. Yəni, tam səlahiyyətli yerli hökumətin səlahiyyətləri mərkəzi hökumətə doğru yalnız unitarlıqla məhdudlaşdırılır. Bunun altında bütün səlahiyyətlər yerli hökumətlərdir. Yəni, bununla bağlı mən də sadəcə olaraq bələdiyyə sözündən bağlı məsələdir ki, bu da ifadə bələdiyyə ifadəsidir. Azərbaycanda bir bələdiyyə təsəllü var.
iki cür bələdiyyə təsərrüfü var. Bir bizim bələdiyyələr təsərrüfü olunur, yəni ictimailəyə, hansı ki tam səlahiyyətsiz. Bir də güclü bələdiyyə kimi Türkiyə bələdiyyələrinə deyilir, çünki Türkiyədə ayaqla işləyir. Bizim modeldə ki bələdiyyə, yerli hökumət bələdiyyə sistemi Türkiyədəkindən qat-qat güclü olmalıdır. Bizim model, Elman bəyin vurğuladığından yanaşıram, bizim modeli təsvir etmək istəsək, bu federalizm deyil təbii ki, sadəcə spekulyasiyalardan yayılmaq üçün bunu aydınlaşdırır, amma buna Konstitusiya uyğun da regionalizm deyilir. Yəni biz unitar regionalist təfəkkürləyik və bunu desentralizasiyanın əsası kim bunu görür? Yəni yerli hökumət sadəcə olaraq, yəni belə deyim də, aş pişirməklə plan məşğul olan balaca bir qurum olmalıdır. Ciddi səlahiyyətlər olacaq. Amma bu, bunun üçün, yəni bu Azərbaycan unitar quruluşundan hər hansı bir ziddiyyət təşkil edilmişdir. Və yerli hökumətin bu gücü Azərbaycandakı indiki İlham Əliyev hökumətini, İlham Əliyev hökumətini və yaxud da gələcəkdə Azərbaycanda hər hansı qurula biləcək avtoritar hökumətlərin qarşısına alan tarazlaşdırıcı vasitələrdən biri olacaq. Yəni biz nəyə görə bu boyda danışırıq? Yəni bu boyda uzun-uzun təsvir edirik, amma bunun özündə budur. Azərbaycanda nəyə görə bu problem, bu hökumət niyə var, niyə yaradır, iki səbəbə görə? Bir, səlahiyyətlər mərkəzdə yoxdur. İki, resurslar mərkəzdə yoxdur. Səlahiyyət və resurs, güc bir yerdə yığılırsa, yekunda bu avtoritarizmə nəticələnəcək. Ona görə də biz respublikaçı ənənə içərisində, respublikaçı siyasi ənənə içərisində desentralizasiyanı ciddi mənədə vurğuluruq ki, Azərbaycanda gələcəkdə heç vaxt avtoritarizm və piranə yaranmamaq üçün yalnız üfüqi mərkəzdə bir tarazlıq yaratmaq yetərli deyil. Həmçinin şaguli bir tarazlıq, yəni mərkəzlə regionlar arasında da bir tarazlıq yaranmalıdır ki, bu qədər güclü mərkəzi hökumətlər avtoritar liderlər, tiranlar yaratmasın. Bu çıxış yolu budur. Yəni sadəcə, yəni bu boyda danışdığımız şeyin sadəcə budur ki, biz səlahiyyətləri və resursları ciddi şəkildə mərkəzlə yerlər arasında bölən bir hüquqi çərçivə quracaq və onu reallaşdıraq. Təşəkkür, Səməd bəy. Buyurun. İkinci sualı da dəyərləşdirəm. Siz bugün məqsədləri, məramları açıqlandınız da, çox maraqlıdır. Amma bax, məqsəd məramına nail olmaq üçün hansı üsullardan istifadə edəcəksiniz? Çünki məsələn üçün deyirsiniz, konstitusiya iddiamı olur. Onun üçün müəyyən imzalar toplanmalıdır, müəyyən prosedurlar var. Belə də deyək ki, sadə desək, bax, vətəndaşları arxanızca aparmaq üçün nə edəcəksiniz? Kommunikasiyanız necə olacaq vətəndaşlar? Buna dair biz yəni hər hazırda müzakirə mərhələsindədir bizim fəaliyyət planımız. Biz bütün bu təqdimatlarımızı mərhələ-mərhələ sizlərə təqdim edirik. Yəni indiki mərhələdə öz kimliyimizi və konseptual baxışımızı edirdik. Bu kimlik və konseptual baxışımızın bütün geniş kütlələrdə, geniş cəmiyyətdə oturuşması üçün fəaliyyət planımız, yəni yaxın dövr, orta dövr və uzaq dövr üçün fəaliyyət planları hazırlanır. 6 aya əhatə edən, 6 ay 1 il arası, 1 il 2 il arası orta dövr və 3 illik fəaliyyətin bir deyək ki, konsepsiya çərçivələri müəyyənləşəcək və biz ilin əvvəlində sizlərə onları daha geniş şəkildə təqdim edəcəyik. Ümumi bunu qısa şəkildə demək istərdim. Biz kimlik bəyanımızda da vurğuladığımız kimi biz yəni, iştirakçılığı artırmaq əsas hədəfliyik. İştirakçılıq mümkün olmadan, məhz bizə platformanın ilkin fəaliyyət mərhələsində məhz iştirakçılığın artırılmasına yönəlik. Yəni, bütün fəaliyyət proqramımız məhz bu iştirakçılığın artırılmasına yönələcək və biz hesab edirik ki, 7 nəfərlik heyət, yəni qurucu heyət, təbii ki, digər şəxslərimiz də var, amma 7 nəfərlik şərti ifadə etsək, qurucu heyət, kadr resursunu yaradacaq Azərbaycanda. O kadr resursu, bu kadr resursunun deyək ki, heyətinin işləməsi nəticəsində insan resursu formalaşdıracaq və nəticə itibarilə bu resurs sonradan cəmiyyətin bütün geniş resursuna çevriləcək. Yəni, o nöqtəyə nəzərdən biz heç bir halda sayımızın və mövcud şərtlərin məhdud olması bizi narahat etmir. Biz fikirlərimizdə qəti əminik. Və bildiyimizə, əmin olduğumuzu səsləndirəndə də bizim, belə deyək də, xüsusi əlimizdə texnologiya, alət və ya sehirli çubuğumuz yoxdur. Biz sadəcə olaraq dəyərlərimizə, ağlımıza və inanımıza söykənmişik, yəni mənəvi amillərimizə söykənmişik, maddi gücə qarşı, yəni tək adamın mövcud olan rejiminin maddi gücünə qarşı biz mənəvi gücümüzü ortaya qoymaq iddiasındayıq
Və hesab edirik ki, bu mənalı gücün cəmiyyətdə kifayət qədər potensialı var. Yəni, ilkin olaraq verdiyimiz mesajları, aldığımız reaksiyalarda baxmayaraq ki, ölkədə şərtlər bu qədər ağır bir vəziyyətdədir. Amma bütün bu ağırlığa rəğmən insanlar yeni ümid işığına ehtiyac duyurlar. O nöqtəyə nəzərdən də əbəs yerə demirik ki, inanın ki, mütləq hər qaranlığın sonunda bir işıq var və biz də məhz cəmiyyətin bu inanan insanlarını o işığa dəvət etmək istəyirik və sizlərin vasitəsilə bir daha çağırış edirik. Mənim bir qeydim var bu sualla bağlı. Deməli, bu siyasi proseslərin olduğu dövrdə Azərbaycanda belə bir xalq hərəkatı artıq öz yerini partiyalaşmaya belə bir qənaət formalaşıb ki, elə bir demokratik dəyərlər olsun, insan hüquqları, azadlıqları, naminə mübarizə aparmaq ancaq müxalifətin işi. Və təəssüf ki, bir çox hallarda müxalif üzvlərin, müxalif liderlərin ritorikası da buna xidmət edir. Belə bir şey yaranıb, insanlarda o fikri təlqin edir. Amma aydın məsələdir ki, tarixdən də bunu gözləndirdik ki, insanların iştirakı olmalı. Bu bir partiyanın, bir avtoritarizmə qarşı mübarizə heç vaxt bir partiyanın mübarizəsi ilə tələbə sala bilməz. Xalq iştirak eləməlidir. Üstəlik, bu yəni bir mərhələ olmamalıdır. Tutalım, avtoritarizmə qalib yadır, demokrati uğrunda mübarizə apardığını elan edən bir lideri hakimiyyətə yatırdı və bununla iş bitdi. Bununla iş bitmir. Yenə xalqın iştirakı olmalıdır. Sabah o lider də bir avtoritarizmə meyil edə bilər. Onun da qarşısını almaq lazımdır. İnstitutlar olmalıdır, məhdudiyyətlər olmalıdır. Bunlardan biri tutalım. Prezidentin iki dəfədən artıq seçilməməsi kimi və s. Belə-belə hallar o cümlədən bizim dediyimiz o desentralizasiyada ona xidmət edən hallardan biridir. Yəni bizim əsas işimiz xalqı buna inandırmaq, xalqa təlqin eləmək lazım. Odur ki, siz bu prosesdə iştirak eləməlisiniz və yalnız bu halda Azərbaycanda bizim arzuladığımız, bizim istədiyimiz, o cümlədən də elə xalqın istədiyi. Amma İstəyib çox da uğrunda çalışmadığı o hədəflərə nail olmaq mümkün. Yargər bəyin qeydini bir cümlə ilə mən də tamamlamaq istərdim. Və həqiqətən də zaman-zaman görmüşük ki, xalq inananda prosesə, prosesin gedişində öz rolunu ifadə etmək istəyi gerçəkləşdiyini hiss edəndə o öz mövqeyini ifadə edib. O nöqtəyə nəzərdən mən hesab edirəm ki, siyasətçilərin borcudur xalqı inandırmaq. Xalqı inanmaması, vətəndaşı inanmaması onun haqqıdır. O nöqtəyə nəzərdən biz hesab edirik ki, cəmiyyətə aydın gələcək təqdim etdikdə insanlarımızın potensialı kifayət qədər yüksəkdir ki, o inamın reallıqlarını qiymətləndirə bilsin və o prosesdə öz mövqeyini ifadə etsin. O nöqtəyə nəzərdən də bu inamımızın və cəmiyyətin potensial qüvvəsinin real tövbə verə biləcəyinin əminliyini bir daha sizlərin diqqətinə çatdırmaq istəyirəm. Sual var. Çox sağ olun, təşəkkür edirik.